Allah ən böyükdür. Allahım, sən pak və müqəddəssən. Sənə həmd olsun. Sənin adın mübarək, əzəmətin ucadır. Səndən başqa məbud yoxdur. Qovulmuş şeytanın şərindən Allaha sığınıram. Mərhəmətli və rəhimli Allahın adı ilə. Həmd olsun aləmlərin Rəbbi Allaha, mərhəmətli və rəhimliyə, haqq hesab gününün hökmdarına. Biz yalnız sənə ibadət edir və yalnız səndən kömək diləyirik. Bizi doğru yola yönəlt. Nemət bəxş etdiyin şəxslərin yoluna, qəzəbə uğramışların və azmışların yoluna deyil. Allahım, qəbul et. Mərhəmətli və rəhimli Allahın adı ilə. De, o Allah təkdir. Allah möhtac deyildir. O nə doğub, nə də doğulub. Onun bənzəri də yoxdur. Allah ən böyükdür. Böyük Rəbbim pak və müqəddəsdir. Böyük Rəbbim pak və müqəddəsdir. Böyük Rəbbim pak və müqəddəsdir. Allah ona həmd edəni eşidir. Ey Rəbbimiz, həmd sənədir. Allah ən böyükdür. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Allah ən böyükdür. Rəbbim, məni bağışla. Rəbbim, məni bağışla. Allah ən böyükdür. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Allah ən böyükdür. Mərhəmətli və rəhimli Allahın adı ilə. Həmd olsun aləmlərin Rəbbi Allaha, mərhəmətli və rəhimliyə, haqq hesab gününün hökmdarına. Biz yalnız sənə ibadət edir və yalnız səndən kömək diləyirik. Bizi doğru yola yönəlt. Nemət bəxş etdiyin şəxslərin yoluna, qəzəbə uğramışların və azmışların yoluna deyil. Allahım, qəbul et. Mərhəmətli və rəhimli Allahın adı ilə. De, o Allah təkdir. Allah möhtac deyildir. O nə doğub, nə də doğulub. Onun bənzəri də yoxdur. Allah ən böyükdür. Böyük Rəbbim pak və müqəddəsdir. Böyük Rəbbim pak və müqəddəsdir. Böyük Rəbbim pak və müqəddəsdir. Allah ona həmd edəni eşidir. Ey Rəbbimiz, həmd sənədir. Allah ən böyükdür. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Allah ən böyükdür. Rəbbim, məni bağışla. Rəbbim, məni bağışla. Allah ən böyükdür. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Allah ən böyükdür. Salamlar, dualar və gözəl şeylər Allaha aiddir. Ey peyğəmbər, sənə salam olsun. Allahın mərhəməti və onun bərəkəti olsun. Bizə və Allahın əməli salih qullarına salam olsun. Mən şahidlik edirəm ki, Allahdan başqa məbud yoxdur və şahidlik edirəm ki, Həzrəti Muhammed onun qulu və elçisidir. Allah ən böyükdür. Mərhəmətli və rəhimli Allahın adı ilə. Həmd olsun aləmlərin Rəbbi Allaha, mərhəmətli və rəhimliyə, haqq hesab gününün hökmdarına. Biz yalnız sənə ibadət edir və yalnız səndən kömək diləyirik. Bizi doğru yola yönəlt. Nemət bəxş etdiyin şəxslərin yoluna, qəzəbə uğramışların və azmışların yoluna deyil. Allahım, qəbul et. Allah ən böyükdür. Böyük Rəbbim pak və müqəddəsdir. Böyük Rəbbim pak və müqəddəsdir. Böyük Rəbbim pak və müqəddəsdir. Allah ona həmd edəni eşidir. Ey Rəbbimiz, həmd sənədir. Allah ən böyükdür. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Allah ən böyükdür. Rəbbim, məni bağışla. Rəbbim, məni bağışla. Allah ən böyükdür. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Allah ən böyükdür. Mərhəmətli və rəhimli Allahın adı ilə. Həmd olsun aləmlərin Rəbbi Allaha, mərhəmətli və rəhimliyə, haqq hesab gününün hökmdarına. Biz yalnız sənə ibadət edir və yalnız səndən kömək diləyirik. Bizi doğru yola yönəlt. Nemət bəxş etdiyin şəxslərin yoluna, qəzəbə uğramışların və azmışların yoluna deyil. Allahım, qəbul et. Allah ən böyükdür. Böyük Rəbbim pak və müqəddəsdir. Böyük Rəbbim pak və müqəddəsdir. Böyük Rəbbim pak və müqəddəsdir. Allah ona həmd edəni eşidir. Ey Rəbbimiz, həmd sənədir. Allah ən böyükdür. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Allah ən böyükdür. Rəbbim, məni bağışla. Rəbbim, məni bağışla. Allah ən böyükdür. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Ən uca Rəbbim pak və müqəddəsdir. Allah ən böyükdür. Salamlar, dualar və gözəl şeylər Allaha aiddir. Ey peyğəmbər, sənə salam olsun. Allahın mərhəməti və onun bərəkəti olsun. Bizə və Allahın əməli salih qullarına salam olsun. Mən şahidlik edirəm ki, Allahdan başqa məbud yoxdur və şahidlik edirəm ki, Həzrəti Muhammed onun qulu və elçisidir. Allahım, Həzrəti İbrahimə və Həzrəti İbrahimin ailəsinə xeyir-dua verdiyin kimi Həzrəti Muhammedə və Həzrəti Muhammedin ailəsinə də xeyir-dua ver. Şübhəsiz ki, sən tərifə layiqsən, şan şöhrətlisən. Allahım, qəbir əzabından, cəhənnəm əzabından, həyatın və ölümün fitnəsindən, Dəccal Məsihin fitnəsinin şərindən sənə pənah aparıram. Allahın salamı üzərinizə olsun. Allahın salamı üzərinizə olsun.